Salam dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Biz onunla ölkənin və müxalifətin mövcud durumundan danışacağıq. Xoş gəlmisiniz Əli bəy. Təşəkkür edirəm. Əvvəlcə ilk prezident, müstəqillik dövrünün ilk prezidenti Ayaz Mütəllibovun imtiyazlarının ləğvi ilə bağlı bu günlərdə dövlət başçısına müraciət elədiniz. Ondan bağlı soruşacağam. Reaksiya oldu mu? Hələlik təəssüf olsun ki, reaksiya yoxdur. Cəmiyyətdən reaksiya var. Bir sıra Azərbaycan siyasətinin elitasına daxil olan şəxslər məsələyə münasibət bildiriblər. Yeri gəlmişkən, eks-prezident Mütəllibovun özü də mənim yazıma cavab və münasibət ifadə eləyib. Ancaq mən münasibəti ölkə başçısından, cənab prezidentdən gözləyirəm. Məsələn, ortaya gəlməsinin səbəbi SSR-in dağılmasının 25 illiyi ilə bağlı eks-prezident Ayaz Mütəllibovun haqqına saytına verdiyi müsahibə olub. Və bu müsahibəni oxuyan zaman mən çox təəssüf elədim ki, Azərbaycan Respublikasının müstəqilliyinin əldə olunmasında ədalətli olaraq yanaşsaq məsələyə müəyyən xidmətlər olmuş, müstəqillik aktına imza atmış, Azərbaycanın dövlət rəmzlərini Rəsulzadə versiyasında təsbit etmiş, Azərbaycanın dövlət müstəqilliyinin tanınması üçün hakimiyyət tərəfindən və parlament nümayəndələri tərəfindən təşkil olunmuş bir nümayəndə heyəti formalaşdırıb, beynəlxalq aləmə Azərbaycanın tanınması ilə bağlı təşəbbüs göstərmiş bir dövlət başçısının 25 ildən sonra Azərbaycanın dövlət müstəqilliyinə təəssüflə yanaşması, düzdür o çıxışında başqa cür ifadə edib, o deyib ki, Azərbaycan SSR-nin tərkib hissəsi idi və mən çalışırdım ki, hər vəzlə SSR-ni qoruyum, saxlayım. Yəni, keçmiş imperiyanın qalması üçün əlindən gələn dəstəyi göstərməyə hazır olduğunu bildirir. Qarbaçov və Yelçini çox sərt şəkildə tənqid edir SSR-nin dağılması ilə bağlı olaraq göstərdiyi təşəbbüsləri və ümumilikdə imperiyanın dağılmasını bir faciə adlandırır. Dolayısıyla Azərbaycan xalqının dövlət müstəqilliyi əldə etməsini, müstəqil dövlətə sahiblənməsini dolayısıyla mənfi hadisə kimi qiymətləndirir. Bu, Azərbaycanın dövlət hesabına yaşayan bir şəxsi üçün, Azərbaycanın tarixində müəyyən rol almış bir insan üçün yaraşmayan müsahibə idi. Və bu müsahibəyə etinasız qalmaq olmazdı. Çünki son dövrlər bir dəb hal alıb. Azərbaycanın dövlət müstəqilliyi, onun dövlət rəmzləri, onun qurucusu Rəsulzadənin ünvanına müxtəlif səviyyəli şəxslər tərəfindən mənfi ifadələr işlədilir. Mən o adamların da mövqe ortaya çıxan zaman sərt mövqe nümayiş etdirmişəm və indi keçmiş prezident Mütəllibovun da bu mövqeyini çox mənfi qarşıladım, hiddətlə qarşıladım. Və hesab elədim ki, Azərbaycan dövlətinin müstəqilliyinə, suverenliyinə, Azərbaycan xalqının, dünyada yaşayan 50 milyon Azərbaycanlının dövlətinə bu münasibətin ifadə olunması xalqımızın hisslərini, dövlətimizin bütövlüyüdə özünün təhqir olunmasıdır. Bu baxımdan ölkə başçısına dövlət hesabına yaşayan Mütəllibovun dövlət imtiyazlarının ləğvi ilə bağlı bir müraciət ünvanladım, çünki onun səlahiyyəti daxilindədir bu məsələyə baxmaq və ümumiyyətcə bu məsələnin ortaya çıxması bir presidentdir, belə hadisə olmamışdır və dövlət başçısı bu məsələyə hüquqi baxımdan qiymət verməlidir. İlk növbədə siyasi qiymət verilməlidir bu hadisəyə, çünki dövlətin özünə bütövlükdə cavabdehliyi ölkə başçısı prezident daşıyır. Və xüsusən dövlət imtiyazları hesabına yaşayan bir şəxsin bu cür mövqə nümayiş elətdirməsi mənə elə gəlir ki, diqqətdən kənarda saxlanılmamalıdır. Çünki dövlətə cavabdə şəxs prezident Əliyevdir. Və mənim mövqəyim bir vətəndaş mövqəyidir, siyasi partiya rəhbərinin mövqəyidir. Ancaq bunun həyata keçirilməsi, belə gələcəkdə hadisələrin ortaya çıxmaması üçün konkret addımın atılması əlbəttə ki, ölkə başçısının səlahiyyətlərinə daxil olan məsələdir. Ümumilikdə Mütəllibov bir siyasətçi olaraq çox ziddiyyətli şəxsiyyətdir. O baxımdan ki, Mütəllibov çox çətin dövrdə Azərbaycanın rəhbərinə gəlib. 90-cı il yanvar hadisələrindən sonra
biz şəhidlərimizi dəfn edən zaman, ölkə matəm tutan zaman Azərbaycana gəlmiş o vaxt ki, SSRİ rəhbərlərindən Primakovun təqdimatı ilə Azərbaycanın birinci katibi təyin edilib. Belə baxanda yanvar qırğınından sonra bu hakimiyyətə gətirilib Moskva tərəfindən. 91-ci ilin mart ayında SSRİ-nin saxlanması ilə bağlı, çünki o vaxtı millətlərin öz müqəddəratının həlli ilə bağlı SSRİ xalqları arasında, keçmiş respublikalar arasında çox ciddi ayaqlanma var idi. Və mərkəzi hakimiyyət, imperiyan rəhbəri dövləti qoruyub saxlamaq üçün müxtəlif vasitələr əl atırdı. O vaxtda bir qondarma referendum keçirdilər və bu referendumu Moskvanın iradəsini Azərbaycanda ifadə edən bir şəxs kimi Mütəllibov çox yüksək faizlə, sanki Azərbaycan xalqı imperiyada yaşamaq arzusunu ifadə eləmək nəticəsini ortaya qoydu. Və o vaxt çox bir biabırçı mənzərənin də imza atanlarından biri Mütəllibov oldu. Sonra 91-ci il QKÇP hadisələrində, avqust ayının 19-unda, səhv etmirəmsə, o İran səfərində idi və SSRİ hakimiyyəti devrilən zaman, Qarbaşovun hakimiyyətdən uzaqlaşdırılması zamanı Faros hadisələrində, o hadisələrin fərqinə varmadan dərhal QKÇP-ni dəstəklədi. Sonra məlum oldu ki, QKÇP devrildi, Yelçinin iştirakı ilə təzdən başqa bir mövqə ifadə elədi, avqust ayının səhv eləməmsə, artıq 20-sində. Yəni, siyasi baxımdan o qədər də hazırlıqlı olmayan və siyasi duyumu dərin olmayan, iqtisadiyyatı kifayət qədər normal bilən bir şəxs idi Mütəllibov və bu günləri də onun verdiyi açıqlama onun siyasi baxımdan duyumunun olmamasını bir daha ortaya qoydu. Amma bəzi ekspertlər bildirirlər ki, Ayaz Mütəllibov öz başına danışa bilməzdi. Yəni, onu hakimiyyətdə dəstəkləyən və bu cür danışmasını istəyən qüvvələr var. Fikirləri bölüşürsünüzmü? Xeyr, mən hesab edirəm ki, Mütəllibov hal-hazırda ola bilər hakimiyyətin daxilində kimlərlə əlaqəli olsun, amma bu onun şəxsi nostalji hissi idi. Yəni, onun yazdığı müsahibəni və yaxud da verdiyi müsahibəni yazılmış məqaləni oxuyan da olsa görər ki, o sanki bir tarixə varır, düzdür, yaşdaşı bündə ola bilər, yaşla bağlıdır, insan duyumsal olur yaşdaşanda və o xatirələrə dalaraq bir növ unudub ki, müstəqil Azərbaycanın vətəndaşıdır, unudub ki, müstəqil Azərbaycan bərqərar olmasında onun da rolu var. İçindən gələn bir kommunist hissi ilə, keçmiş imperiya xifvəti ilə mövqə ifadə edib. Ancaq istisna deyil ki, onun bu cür açıqlama verməsində hakimiyyətin daxilində maskapərəst qüvvələrin üstünlüyünü nəzər alaraq, onlara xoş gəlmək üçün, onlara bir növ reverans edərək bu sayaq müsahibə verib. Təbii ki, Moskvaya da mesaj verir. Çünki unutmayaq ki, indi Ukrayna xalqından Rusiyanın ərazisində gizlənən Yanukoviçin yerində bir vaxt Mütəllibov olub. Və Mütəllibov uzun müddət Moskva gizlədib və Moskvaya sədaqətini ola bilər bu cür ifadə edir. Çünki Moskvanın Kreml baş bilənlərinin siyasəti keçmiş SSRİ-ni bərpa eləməkdir. Bu günlərdə bilirsiniz ki, Qarbaşov mətbuata buna bənzər açıqlama verib ki, keçmiş SSRİ coğrafiyasında Sovet İttifaqına bənzəyən bir dövlət bərqərar ola bilər yenidən. Putinin də hakimiyyəti dövründə himnin bərpası ilə, iki başlı qartal gerbinin təsbit olunması ilə, digər addımları ilə, Avrasiya İttifaqı ilə, vahid valyuta məkanı ilə, birgə gömrük sazişi ilə bunlar faktik olaraq SSRİ-ni bərpa istiqaməti alıblar. Və Azərbaycan hakimiyyətinin də daxilində kifayət qədər yüksək məqamlarda bu siyasətin davam etməsini, bu siyasətin məntiqi sonluğa çatmasını istəyən adamlar var. Mütəllibov onları ola bilər, özünün məntiqi müttəfiqi sayır, məntiqli olaraq özünün müttəfiqi sayır, ideya dostu sayır və onlara bir növ dəstək xarakteri bu cür 25 illik yubiley gündə belə bir müsahibə verib. Mən açığın deyim ki, bu mətbuatda bu məsələ xeyli dövr elədi. İndi gəlməmişdən qabaq mənə bir jurnalist də zəng eləmişdi Mütəllibov tərəfdarlarından. Burada hakimiyyətin daxilində olan ziddiyyətləri mənim verdiyim açıqlamaya, etdiyim müraciətə yansıtmaq istəyən adamlar var. Mən tam məsuliyyətlə bildirirəm ki, mənim Mütəllibova qarşı heç bir şəxsi qərəzi mövcud deyil. Həyatda oynan bir dəfə onun yası düşən zaman başsağlığına gedib həyatda bir dəfə yaxından görmüşəm onu.
Və burada hansısa hakimiyyət daxili klanların və ölkədə mövcud olan hansısa regional birləşmələrin tərkib hissəsi, mübarizəsinin tərkib hissəsi kimi mənim bəyanatımı, müraciətimi yazdığım məqaləni qəbul etməyə, cəmiyyətə təqdim etməyə mənə elə gəlir yanlışdır. Mənim mövqeyim dövlətin maraqları mövqeyidir, millətin maraqları mövqeyidir. Azərbaycan dövlətinin müstəqilliyi, suverenliyi, toxunulmazlığı bu məfhumların mənim üçün qırmızı xətti. Ən əziz adamım belə olmuş olsa, ən belə yaxın müttəfiqim olmuş olsa belə bu məsələyə həqarət nümayiş etdirsə, mənim Mütəllibova göstərdiyim mövqeydən də sərt mövqeylə üzləşmiş olacaq. İndi onun yaşı ixtiyar yaşındadır. Mən ona görə ifadələri seçən zaman çox ehtiyatlı ifadələrdən istifadə etmişəm və çalışmışam ki, onun şəxsiyyətinə toxunan heç bir ifadə işlətməyim. Bir daha təkrar edib altıncı cızıram ki, verdiyim, bəyanat etdiyim müraciət və istəyirəm ki, o müraciət yerinə yetsin. Çünki başqaları da Mütəllibovun bu addımından ruhlana bilərlər və Azərbaycan dövlətinə bu münasibəti ifadə edə bilərlər. Məqsədim yalnız Azərbaycan dövlətinin maraqlarını ifadə etməkdir. Azərbaycan dövlət müstəqilliyi və suverenliyi heç kəsin mübahisə mövzusu ola bilməz. Və heç kəsin heyfislənmə, xiffət və yaxud buna bənzər hisslərinin hədəfinə gələ bilməz. Mütəllibov bunu ifadə edib, onu da cavabını alıb. Hakimiyyətdə Rusiya meyilli 5-ci kanalın olması, müntəzəm olaraq fəaliyyət göstərməsi tez-tez ekspertlər tərəfindən müzakirə olunur. Nə baş verir sizcə? Hakimiyyət öz komandasındakı Rusiya meyillilərlə bacarmır, yoxsa necədir vəziyyət? Məncə hakimiyyətin daxilində çox təəssüf edirəm ki, vəziyyət çox xoşu gəlməz hala gəlib çıxıb. Hakimiyyət hal-hazırda daxili çəkişmələrin girdabındadır. Hakimiyyət məhkəmə prosesləri göstərdi ki, həm MTN ilə bağlı, həm Rabitə Nazirliyi ilə bağlı, Beynəlxalq Bank məsələsi bir daha ortaya qoydu ki, Azərbaycan hakimiyyəti çox daxilən, çox bərbad, aşınmış və bəzən də mən deyərdim ki, dağılmağa doğru gedən bir orqanizm təəssüratı bağışlayır. Və belə olduğu halda təbii ki, nəzarətsiz milyardlara səbəb sahib olan oliqarxların hakimiyyət iddiaları olacaq, onların öz varidatlarını qorumaq üçün başqa dövlətlərə müraciətləri olacaq, başqa dövlətlərdən dəstək istəklər olacaq. Bu təbiidir, təəssüf olsun ki, Heydər Əliyev dönəmi ilə İlham Əliyev dönəminin qiymətləndirilməsində bir fərqliyi var. Heydər Əliyev maksimum dərəcədə öz məmurlarını nəzarətdə saxlayırdı. Mən dəqiq bilirəm ki, onlar hətta kostyumları alan zaman eyni rəngli, eyni markalı kostyum alırdılar ki, onların kostyum dəyişikliyi belə hiss olunmasın. Biz dəfələrlə Heydər Əliyevin hakimiyyəti dövründə müxtəlif nazirlərin tənbih edilməsinə şahid olmuşuq ictimai qaydada. Bu həm cəmiyyətə toxdalığı verib, həm həmin adamların nəzarətdən çıxmasının qarşısını alıb. Ancaq təəssüf olsun ki, son 13 ildə bir növ yoldaşlıq münasibətləri ifadə edərək, ortaqlıq münasibətləri ifadə edərək Prezident Əliyev öz komandasını bir növ ərköyün tərbiyə edib. İndi çox biabırçı vəziyyət yaranıb ki, açıq surətdə məlum olur ki, Azərbaycanda nazir ABŞ kimi super dövlətin prezidentin aldığı illik maaşı bir ayın içində xərcləyirmiş. 300 min rəqəmi işlətdilər, o vaxt dollar 78 qəpik idi. Hesablayanda ABŞ prezidentinin də illik gəliri 400 mindən bir qədər artıqdır. İllik gəlirindən gedir söhbət. 300 milyonluq dünya nəhənginin bir başçısının aldığı məvacibin qarşılığında biz də Azərbaycanda sən demə nazir bir ayda həmin vəsaiti xərcləyirmiş. Bu cür daxili ovqatla, daxili mühitlə təbii ki, Azərbaycan hakimiyyətində olan şəxslərin beynəlxalq əlaqələri də mövcuddur, beynəlxalq istəkləri də mövcuddur, hakimiyyətə təzyiq göstərmək üçün o əlaqələrdən istifadə etməyə təşəbbüslər də mövcuddur. Yadınızdan çıxartmayın, Azərbaycan parlamentində müxtəlif məmurların deputatları var. Siz onların davranışını izləsiniz, görərsiniz ki, açıq-aşkar onlar öz belə deyək, ağalarının mövqeylərini və maraqlarını ifadə edirlər. Kimsə Rusiyanı müdafiə edir, kimsə Azərbaycanı Avrasiya İttifaqına aparmağa təşəbbüs göstərir, kimsə çox ürkək şəkildə indi qərbə meyil nümayiş etdirir, kimlərsə İranla münasibətlərə, kimlərsə Türkiyənin maraqlarının burada ifadəçisidir. Azərbaycanda demokratiyanın olmadığından və müxtəlif dövlətlərin rəhbərlərinin xahişləri ilə Azərbaycanda parlamentə təyinatlar olanda, hökumətə təyinatlar olduqda təbii ki, belə hadisələrin ortaya çıxması və bu günləri Azərbaycanda 5-ci kolonun haqqında söhbətlərin getməsi təbii bir hadisə kimi qiymətləndirilməlidir.
Azərbaycan hakimiyyəti təəssüf olsun ki, obyektiv şərtlərlə deyil, subyektiv maraqlarla idarə olunduğundan bugünkü durumun şahidi və hələ yaranmış maliyyə böhranı da, Azərbaycanda yaranmış iqtisadi böhranda, yəni onun nəticəsində formalaşan sosial gərginlik də Azərbaycanın gələcək perspektivini ciddi şübhə altına alır. Və indiki dönəmdə belə ağır iqtisadi şərtlər daxilində və hakimiyyətin hərəkətsizliyi şəraitində ayrı-ayrı dövlətlərin maraqlarının təmsilçiləri hakimiyyətdə olmasa Azərbaycan dövlətçiliyi üçün təhdiddir. Bu təhdid və bu təhlükəni önləmək üçün təəssüf olsun ki, adekvat addımlar atılmır. Adekvat addımlar atılmadıqca təbii ki, bu adamlar özlərini daha təhlükəsiz, daha arxayın və haqqında müzakirə apardığımız belə bəyanatların ortaya çıxması da bir adi hala çevriləcək. Daxili çəkişmələrdən danışdınız. Hakimiyyət daxili çəkişmələr içərisində də vəziyyətin yaxşı olunmadığı, o dediyiniz məhkəmə, rabitə çetəsi, MTN işi bu məhkəmələrdən də görünür. Bəs nədən müxalifət, ölkə müxalifəti belə bir hakimiyyətin qarşısında acizdir? Mən əslində deməzdim ki, hakimiyyət belə güclüdür və yaxud müxalifət belə acizdir. Mən bunun anatomiyasının daxili mühitini bir qədər fərqli dəyərləndirirəm. Azərbaycanda uzun müddət, təxminən 4-cü, 5-ci ildən başlayaraq, 15-ci ilə cəhətdən 14-cü ilin sonlarına qədər izafi şəkildə, aşırı miqdarda neftdən gələn gəlirlər gəldi Azərbaycana. Və əhalimiz, belə deyək, işləmədən, zəhmət çəkmədən böyük vəsaiti asanlıqla xərcləmək vərdişi əldə etdi. Əhali mi? Əhalidən gedir söhbət. Yəni, baxmayın, söhbət oliqarxların küllü miqdarda vəsait əldə etməsi ilə yanaşı, o pulların bir hissəsi cəmiyyətə sızırdı. Yəni, bu tikilən yeni evlər, şəhərin içərisində gəzilən lüks markalı maşınlar, Q7 standartlı mühərrikə malik lüks markalı maşınlar, bu Azərbaycan xalqının orta təbəqəsini də müəyyən qədər varlandığına işarə idi və oradan da aşağı sızan pullar müxtəlif təbəqələrə gəlib çatırdı. Azərbaycanlılar dünya kurortlarında istirahat edirdilər, lüks maşınlarda gəzirdilər və bir növ Tiflisdə, Moskvada bizi az qala Ərəb şeyxləri kimi, Kiyevdə Ərəb şeyxləri kimi qarşılayırdılar. Bunu o dövlətlərə gedən adamlar son illərdə hamısı hiss eləyiblər. Və bu şərait Azərbaycan xalqının siyasi etinasızlığını formalaşdırıb bu illər ərzində. Sanki Azərbaycan xalqı elə düşünürdü ki, bu pullar daim gələcək və bu pulların gəlməsi şəraitində insanlar həmişə firavan, rifah içində yaşayacaqlar və hakimiyyətin müxalifəti, cəmiyyətin dərdlərini, problemlərini ciddi analiz edən mütəxəssisləri ictimai kommunikasiyada məhrum etdiyinə görə hadisələrin hara getdiyinin inkişafını duyan şəxslərin də cəmiyyətlə təmasının olmadığından cəmiyyət bir növündə şok yaşayır. Və biz uzun müddətli deyirik ki, Azərbaycanda bu cür idarəçilik ölkəni defolta gətirəcək, ölkədə böhran yaradacaq, ölkədəki böhran sosial və digər sferalara sıçrayacaq. Ancaq təəssüf olsun ki, hakimiyyət bizə eşitmirdi, hakimiyyət duyurdu ki, bu belə daim davam edəcək və bu qurulmuş bu oyun sanki Azərbaycan xalqının diqqətinin kütləşdirilməsi üçün sui-istifadə edilirdi. Məlum oldu ki, bu röya bitib, Azərbaycan neft pulları tükənib, ölkənin bu neft pullarından olmalı olan gəlirləri və yaxud da ki, ehtiyatları artıq tükənmək üzrədir və yaxud da ki, onlar qeyri-effektiv istifadə edilib, bunu hamımız şahid olmuşuq. İndi müxtəlif addımlarla vəziyyətdən çıxmağın yollarını axtarırlar və bu fonda Azərbaycanda işığın qiyməti qaldırılır, qazın qiyməti qaldırılır, indi suyun qiymətinin qaldırılmasına cəhdlər edilir, cərimələr tətbiq edilir total surətdə və bir növ Azərbaycan xalqı hakimiyyətdə olanların oğurluqlarının bir şərikinə çevrilir və bizə qəbz kəsilir ki, biz həmin ödənişləri etməliyik və baxmayaraq ki, Azərbaycan manatı son il yarım ərzində 2.5 dəfə devalvasiya edib, Azərbaycan əhalisinin mütləq əksəriyyətinin, yəni həm maaş alan büdcədən, həm də müavinatlar və pensiyalarda yaşayan təbəqəsi, təbəqəsinin aldığı vəsaitdə elə bir ciddi fərq formalaşmayıb, elə bir fərq əmələ gəlməyib və Azərbaycanda bazar ən azı 70-80%
bahalaşmasına baxmayaraq, Azərbaycan əhalisinin gəliri buna müvafiq olaraq təxminən 2 dəfə azalıb və belə çıxır ki, insanlarımızın vəziyyəti 2 dəfədən artıq ağırlaşıb. Bunu hökumət təəssüf olsun ki, adekvat addımlarla qarşılamır. Oğurluq etmiş şəxsləri örtbasdır edirlər. Oğurluqda təşkilatçı olan şəxslər bir növ mühafizə edilir, hifz edilir. Hansısa 3-cü, 4-cü dərəcəli şəxslər həbsə atılırlar. Və bir növ Azərbaycanda bir kasta formalaşdırılır ki, bu kasta toxunulmazlıq imicinə malikdir və onlar nə etmələrindən asılı olmayaraq, onların cinayətlərinin dərinliyindən, miqyasından asılı olmayaraq, onlar sanki kimlərinsə görünməz əli ilə mühafizə olunurlar və qanundan yuxarıda saxlanırlar. Belə olduğu təqdirdə təbii ki, Azərbaycanda vəziyyətin yaxşılaşmasından söhbətin yeri yoxdur və bu şəraitin yaranmasında Azərbaycan əhalisinin çox böyük günahı var. Bunu Azərbaycan müxalifətinin üzərinə yükləmək, Azərbaycan müxalifətinin günahı kimi təqdim eləmək yanlışdır. Azərbaycan müxalifəti Azərbaycan xalqının bir hissəsidir. Müxalifətdə olmağa görə heç kəsə maaş, heç kəsə imtiyaz verilmir. Müxalifətdə olmaq mövcud hakimiyyət şəraitində, münasibətlər, siyasi münasibətlər şəraitində təhlükədən başqa bir şey deyil. Amma hakimiyyəti dəyişib hakimiyyətə gəlmək, yiyələnmək müxalifətin funksiyasıdır, onun vəzifəsidir. Müxalifətin funksiyası, müxalifət Azərbaycan cəmiyyətinin siyasi baxımdan ixtisaslaşmış hissəsidir. Azərbaycan xalqı duymalıdır ki, heç kəs ağatın belində ona rifahlı cəmiyyət, ədalətli cəmiyyət təqdim etməyəcək. Dünyanın heç yerində belə şey olmur. Azərbaycan xalqı bir şeydə səhv edir ki, düşünür ki, Azərbaycan hakimiyyəti ilə müxalifət döyüşəcəklər. Bunun nəticəsində, bu döyüşün nəticəsində ya hakimiyyət, ya müxalifət onlara gözəl şərait verəcək. Dünyanın heç yerində belə nümunə mövcud deyil. Azərbaycan xalqı ortada idi, Azərbaycan xalqı ayaqda idi, Azərbaycan xalqının iradəsi mövcud idi, Azərbaycan dövlət müstəqilliyini qazandı. Nə qədər ki, Azərbaycan xalqı meydandan çəkilib, heç bir hakimiyyət, mövcud hakimiyyət, ondan sonra formalaşa biləcək hakimiyyət Azərbaycan xalqının maraqlarına xidmət etməyəcəklər. Azərbaycan xalqı hakimiyyəti özünə işlətməyə öyrənməlidir. Bunu müxalifət qüvvələri vasitəsilə edə bilər. İstəyir bugünkü müxalifət, istəyir sabah hakimiyyət dəyişdikdən sonra yeni yaranacaq müxalifətin vasitəsini etməlidir. Çünki istənilən hakimiyyət xalqın müqavimətini görmədikdə, iradəsini görmədikdə, onun ədalətli işləməyə məcbur edilməsini duymadıqda, təbii ki, yolundan azacaq, təbii ki, xalqa həqarət nümayiş etdirəcək, özünü xalqdan yüksək sayacaq. Yəni, mən daim Azərbaycan müstəqiliyi əldə etdikdən sonra müxalifətdə olmuşam. Mən hörmətli bəylərimizin də 92-93-cü il hakimiyyətinin ikinci yarısında, yəni təxminən 6 aydan sonra, həqarətli münasibətlərinin şahidi olmuşam. Yəni, 6 ayın içərisində, əgər bunlar 23 ildən sonra belə edirlərsə, 6 ayın içərisində o vaxtda bəzi nümunələrdə xalqa həqarət, qanunlara həqarət, özünü qanundan yüksəkdə saymaq kimi halların sayıs-hesabsız nümunələr olub. Bu, lap yuxarıdan başlamış, təbii ki, Elçi bəy istisna edirəm mən, onda həqarət hissi yox idi. O, kifayət qədər normal siyasətçi idi mərhum. Ancaq ondan aşağı olan insanların cəmiyyətdə də həqarətini şahid olmuşuq, qanunlara da həqarətini şahid olmuşuq. Mən bunu misal gətirməkdə onu demək istəyirəm ki, istənilən hakimiyyətin yerinə otuzdurulması üçün, xalqa xidmət etdirilməsi üçün xalq ayaqda olmalıdır. Bəs müxalifət niyə həqarət etdiyi xalqdan nəsə gözləyir bugün? Məntiqlidir mi? Müxalifət mən hiss eləməmişik xalqa həqarət eləsin. Azərbaycan müxalifəti son 20 ildə xalqın yaxşı yaşaması üçün əlindən gələn hər bir şey edib. Mən bunun iştirakçısıyam, mən bunun canlı şahidiyəm və Azərbaycan müxalifəti qədər mübariz, Azərbaycan xalqı qədər, Azərbaycan müxalifəti qədər xalqın maraqlarını güdən çox asaylı dünya müxalifəti nümayəndələri ola bilər. Yəni, bugün ağır şərtlərdə neft pulları ilə gücləndirilmiş, beynəlxalq qüvvələrin maraqları ilə kütləşdirilmiş beynəlxalq ictimaiyyətin münasibəti olduğu şəraitdə Azərbaycanda müxalifət ayaqdadırsa, hakimiyyət ondan ehtiyatlanırsa, hakimiyyət onun bütün mübarizə vasitələrini əlindən alırsa addım-addım, təbii ki, Azərbaycan xalqının yaratdığı, formalaşdırdığı içindən çıxmış bu müxalifətə normal müxalifət kimi qiymət vermək lazımdır. Azərbaycanda müxalifət qüvvələri zaman-zaman minlərlə insanı türmələrdən keçirib. Bu hakimiyyətin ət maşından keçmiş müxalifətçilər var, ölkəsini tərk eləmiş, ailəsindən olmuş, karyerası məhv olmuş, varidatı əlindən çıxmış, minlərlə Azərbaycan nümayəndəsi var. Bunlar hamısı müxalifətin sıralarında olan insanlardır. Azərbaycan müxalifəti olmasaydı, Azərbaycandakı bugünkü siyasi mənzərə, respublika mənzərəsi olmazdı.
Heç görüntüsü də qalmamış olardı bu günə. Çünki Azərbaycan hakimiyyəti maksimum dərəcədə cəmiyyətinin iradəsini qırmaqla məşğuldur. Və bu günləri Azərbaycan müxalifətinin xalqa müraciət ondan ibarətdir ki, xalqa istinad ondan ibarətdir ki, xalq meydanlara çıxmalıdır. Xalq öz haqqını tələb eləməyi bacarmalıdır. Bu günləri hər bir Azərbaycanın evinə girən bu hakimiyyətin özbaşınalığı, hakimiyyətin hər addımda xalqını sıxışdırması halları xalqı hiddətləndirməlidir. Bu hakimiyyət Azərbaycan xalqı ilə layiq olduğu dildə danışmır. Azərbaycan xalqının layiq olduqlarını ona vermir. Onun əlindən alır hər addımında. Bu baxımdan Azərbaycan xalqı ayağa qalxmayana qədər, ayaqlanmayana qədər, öz haqqını tələb eləməyənə qədər heç bir müxalifət qüvvəsi Azərbaycan xalqının istədiyini, layiq olduğunu verə bilməyəcək. Bu baxımdan Azərbaycan xalqı ilə müxalifətin bu gün vəhdətləşməsi, birləşməsi, bir orqanizmə çevrilməsi lazımdır. Bu illər ərzində hakimiyyətin apardığı siyasət ona xidmət edib ki, Azərbaycan xalqı əsasən nə müxalifəti, nə iqtidarı dəstəkləməyib. Mənim nəyimə lazımdır kimi bir mövqe nümayiş etdirib və bu gün acı nəticəsini hamı, bütün Azərbaycan cəmiyyəti dadmaqdadır və mən təəssüf edirəm ki, bu gün Azərbaycan reallıqları ondan ibarətdir ki, biz Suriya nümunəsinin təkrarı ola bilərik. Azərbaycanda başlamış maliyyə böhranı, ona keçən iqtisadi böhran və onun davamı olaraq sosial böhran gələcəkdə siyasi böhrana gətirib çıxara bilər, ölkə xaosa yuvarlana bilər. Nəzərə almaq lazımdır ki, Azərbaycanın xaosa yuvarlanması üçün çox böyük mənfi mənada potensialı var. Bu potensialı önləmək üçün Azərbaycan cəmiyyəti təşkilatlanmağa bacarmalıdır. İqtidarı müxalifətli bu işin öhdəsindən gəlməyi bacarmalıdır. Əgər iqtidar bundan imtina edirsə, iqtidar özünü çox təkəbbürlə aparırsa, onda Azərbaycan xalqı müxalifətlə birləşib bu hakimiyyəti yola salmağın yolunu axtarmalıdır. Və biz bunu edə bilməsək, mən Azərbaycanın perspektivini o qədər də yaxşı görmürəm. Düzdür, indi müxtəlif məlumatlar var ki, gələn ilin əvvəlindən hansısa ciddi radikal islahatlara başlanılacaq. Azərbaycanın radikal islahatlara çox böyük ehtiyacı var. Mən Azərbaycanda daha mütəvazi siyasi davranışın, təkamülün tərəfdarı olan bir partiya rəhbəriyəm. Mən hesab eləmirəm ki, Azərbaycan radikal dəyişikliklərə hazırdır. Bugün bu hakimiyyət getsin, sabah başqası gəlsin kimi bir dəyişiklik sistemi Azərbaycan üçün versiyası mümkün deyil. Çünki Azərbaycan institusional olaraq təşkil olunmayıb. Partiyalar zəif haldadır, mətbuat hakimiyyətin nəzarətindədir. Bu baxımdan biz hakimiyyəti islahatlara məcbur edərək ölkəni bu vəziyyətdən çıxarmağın yolunu düşünməliyik. Ancaq hökumət də bu məsələdə qarşılığı verməlidir. Hökumət də bu radikal dəyişikliklərə meylini nümayiş etdirməlidir. Çünki islahatlardan başqa Azərbaycan xalqının mövcud bugünkü şəraitdə yolu yoxdur. Əgər bu vaxt ötürmüş olarıqsa biz onda təbii ki, Azərbaycanın radikal hadisələr gözləyir, bu qaçılmaz olacaq və mən təəssüf edirəm ki, hətta dövlətçiliyin əldən çıxması kimi bir təhlükə bizi təhdid etməkdədir. Təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız VİP sədri Əli Əliyev idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.